Bəzi qism insanlar tik xəstəliyinin nə olduğunu bilirlər. Tik nədir? Tik müəyyən əzələ qruplarında yaranan qeyri-iradi ritmik hərəkətlər, yığılmalardır. Tik xəstəliyinin daha çox uşaq yaşlarında rast gəlirik. Bu uşaqlarda müxtəlif hərəkətlər olur, qeyri-iradi hərəkətlər və səslər, qeyri-iradi səslər. Bunlara deyirik motor tiklər, yəni hərəkətlərlə baş verənlərə motor tiklər, səslərlə bağlı qeyri-iradi, yəni səs çıxarmalara isə biz deyirik vokal tiklər. Uşaq yaşlarına daha çox rast gəldiyimiz motor tiklərdir. Bunların ən sıxı göz vurmalarla, göz yummalarla, göz qırpmalarla, qaş qaldırmalarla baş verən tiklərdir. Hansı ki, uşaq gözün tez-tez qırpır, gözlərin sağa-sola tez-tez çevirə bilir. Mimik tiklər vardır ki, uşaqlar dodaqlarını önə doğru gətirə bilirlər, ağızlarını əyə bilirlər, yaxud da sifətində hər hansı bir yığılmalar ola bilir, boyun əyilmələr ola bilir, boynu sağa-sola, yaxud da önə, arxaya doğru hərəkət elətdirə bilirlər. Əlbəttə, özlərin bəzən asılı olmadan olur. Ətraflarda, əllərdə, ayaqlarda müxtəlif hərəkətlər ola bilir. Uşaqlar dizlərin dizinə vura bilirlər, üstlərini tez-tez təmizləməyə çalışırlar, sanki üstlərinə toz qonubmuş kimi hərəkətlər edirlər. Bəziləri koftalarını, üst geyimlərini aşağı doğru çəkərlər, bəziləri şalvarlarını yuxarı doğru, corablarını yuxarı doğru çəkərlər, sanki əyinlərinə boş olurmuş kimi. Bəzi qisim uşaqlar hər hansı bir hərəkəti təkrarlayırlar, məsələn, əgər yol gedirlərsə, önə, arxaya doğru gedirlər, bəzi uşaqlar dövrə vurarlar yerlərində, sonra qapını açarlar, yaxud da təkrar qapı açıb bağlamalar və bu kimi hərəkətlər də tik olan uşaqlarda rast gəlinir. Və tiklər əsasən uşaq yaşlarına xas olub 18 yaşa kimi davam edər, sonra aradan qalxar. Bu əsasən daha çox qismi belədir. Yerdə qalan daha ağır formalarda isə bu da çox az bir qismdir. Hətta bir ömür belə davam edə bilər. Bəzən bizə sual verirlər, tiklərin yaranma səbəbi nədir? Tiklərin yaranma səbəbi bəlli deyil və bəzən irsi meyillilik də ola bilər. Hansı ki, bəzi nəsillərdə tik olan insanlar varsa, yəni bu da biz genetik bunu sayırıq. Bəzən ola bilər, hər hansı bir insan tikləri varsa, tiki olmayan insan onun yanında müəyyən müddət qalırsa, bu onun hərəkətlərini müəyyən müddəti götürə bilir, sonra aradan qalxır və bu formada da ola bilər tiklər. Və çox zaman tik olan uşaqlara valideynlər israrla deyirlər ki, bu hərəkətləri eləmə, təkrarlama, gözünü qırpma, yəni valideyn də narahat olur, ancaq bu kimi hərəkətləri, bu kimi yəni uşaqlara qadağalar qoymaq qəti qadağandır, çünki özlərinin asılı olmadan baş verir. Və bu cür uşaqlar çox, yəni bəzən əsəbi olurlar, evdə digər qardaş-bacısı ilə yola getməzlər. Evdəki insanlara qarşı aqressiv davranışları olur. Və stres, narahatçılıq, yorğunluq, dərs yorğunluğu, fiziki yorğunluq tikləri artıra bilir. Ona görə də əgər tiklər artıqdırsa, çoxdursa, mütləq bir nevroloqa müraciət olunmalıdır. Az sayda baş verən tiklər müalicə gərəkməz. Və bəzi hallarda olur ki, valideynlər ilk növbədə uşağın gözün qırpırsa, tez-tez baş verirsə, bir göz həkiminə aparırlar, elə düşünürlər ki, bu göz problemidir. Və bəzilərin də ola bilər ki, müəyyən səs çıxarmalarla baş versin. Uşaq sanki boğazını təmizləyir, boğazında nəsə qalmışmış kimi, burnun tez-tez çəkir, yaxud da müəyyən qeyri-iradi özündən asılı olmadan sözlər, ağızdan tələffüz oluna bilər, ədəbli, ədəbsiz sözlər və bunlar da ola bilər, bunlara səsli tiklər deyilir. Əgər həm səsli tiklər varsa bir xəstədə, həm də hərəkətə bağlı bir neçə tik varsa və bunlar bir ildən artıq vardırsa bu insanda, buna Tourette sindromu deyilir. Tourette sindromu tikin daha ağır bir formasıdır. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.